Hər vaxtınız xeyir olsun, əziz gənc tibb izləyiciləri. Hər birinizi yenidən xoş gördük. Bugün sizlərə Marvel Comics-dən bəhs eləyəcəyik. Marvel Comics dünyasına getmək üçün məhz 1939-cu illərə qayıtmalıyıq. Elə isə başlayaq. Marvel Comics məhz 84 il əvvəl hamımıza tanış olan 1939-cu ilin dekabrında Amerika Birləşmiş Ştatlarının New York şəhərində Time Milli Comics-in adı ilə təsis edilmişdi. Şirkətin təsisçisinin adı Martin Goodman idi. Goodman o zamanki ənənəvi komikslərindən fərqli olaraq öz komikslərində super qəhrəman hekayələrini dərc etdirmək istəyirdi. O zaman komikslərin qızıl dövrü deyilən bir dövr baş verdi. Bugün Marvel Comics-ə rəqib olan DC Comics kimi tanınan bu şirkətin ilk qəhrəmanı Superman seriyasını işə saldı. DC Comics Superman ilə böyük uğur qazandıqdan sonra 1939-cu ildə nəşr elədiyi ikinci super qəhrəman məhz Batman oldu. Time Milli Comics-in rəhbəri Martin Goodman rəqib şirkətdən daha yaxşı olduğunu göstərmək üçün daim çalışırdı. Həmçinin 1939-cu ildə Time Milli Comics-in ilk super qəhrəman seriyası olan Namor-u nəşr elədi. Namor Comics tarixində ilk anti-qəhrəman kimi tanınır. Birləşmiş Ştatların 2-ci Dünya Müharibəsinə girməsi ilə Time Milli dünyası da hərəkətə keçdi. Namor və digər personajları ilə güclərini narsistlərə qarşı istifadə etməyə başladılar. ABŞ müharibəyə girdikdən 6 ay sonra Jack Kirby və Marvel Comics kainatın ən mühüm personajlarından biri olan Kapitan Amerikanı yaratdılar. Adını bir çox yerdə eşitdiyimiz Stan Lee ilk dəfə Marvel dünyasında Kapitan Amerika obrazı üçün dialoq yazmışdı. Müharibənin bitməsi ilə super qəhrəman komikslərinin populyarlığı tədricən azaldı. Vesterinlərə əsaslanan komikslər, melodramlar və qorxu hekayələri ön plana çıxdı. Bu illər ərzində Time Milli Comics bir yenilik etdi və adını Atlas Comics olaraq dəyişdirdi. 1956-cı ildə DC Comics-in təəccüblü bir addım atması ictimaiyyətin diqqətini yenidən super qəhrəmanlara yönəltdi. Superman, Batman, Wonder Woman, Hawkman, Aquaman-in iştirakı ilə Amerika Ədalət Liqası yaradıldı. DC super qəhrəman komandasını qurdu və 1950-ci illərdə öz izini tarixə yazdı. 1961-ci ildə Marvel Comics nəşriyyatının sahibi Martin Goodman DC-nin yaratdığı bu alyansa rəqib olmaq üçün super qəhrəman komandası yaratmalı olduğunu düşündü. Onun Stan Lee və Jack Kirby-ə göstərişi ilə məhz bu üçlü böyük bir səs-küy yaratmaq üçün qollarını çırmaladılar. Nəticədə ortaya çıxan iş Fantastic Four idi. Fantastic dörtlüyünün gözlənilməz uğuru sayəsində Marvel Comics iqtisadi çətinliklərin öhdəsindən gəldi və rahat nəfəs aldı. Don Heck və Steve Ditko kimi gənc yazarlar və karikaturaçılarla strukturunu gücləndirən Marvel 2 ildə böyük bir hücuma başladı. İldırım tanrısı Thor, Hörümçək Adam, Yaşıl Nəhəng Hulk və X-Men. Bu komiks personajlarının uğuru ilə Marvel Comics bazar payını xeyli genişləndirə bildi. Nəticədə DC-ni ötdü və bazarda lider oldu. 1960-cı illərdə Steve Ditko və John kimi diqqət çəkən karikaturaçıları bir araya toplayan və uğur qazanan Marvel Comics 80-ci illərin sonlarında da eyni strategiyanı uğurla təqdim etməyi davam etdirdi. Jim, Mark, Eric, Rob və Farlane öz rəsmi texnikaları ilə zirvəni ən yüksək səviyyəyə qaldırdılar. Xüsusilə Farlane tərəfindən yenidən aranjaman edilən Hörümçək Adam və onun unudulmaz düşməni Venom maceraları Marveli satışlarda zirvəyə çıxardı. 1990-cı illərin əvvəllərində gümüş əsri bağlayan hadisə yenidən baş verdi və sıx redaksiya təzyiqinə məruz qalan bu komanda Marvel Comics-dən ayrıldılar. Əzəli rəqib olan Marvel Comics və DC Comics öz personajlarını birləşdirmək qərarına gəldilər.
onların məhz Batman və süper qəhrəman kimi personajları kino tarixində öz izini qoydu. Amma bu arada Marvel'də vəziyyətlər tamamilə fərqli və qarışıq idi. DC-dən fərqli olaraq öz personajlarını bölüşmək istəməyən Marvel iflas həddinə çatdığı üçün çoxlu personajları müxtəlif film şirkətlərinə satmalı oldu. Kino şirkətləri tərəfindən buraxılan filmlər kifayət qədər yaxşı olmadığı üçün filmlərin davamı çəkilə bilmədi. Beləliklə, uzun illərdən sonra Marvel Comics satmalı olduğu personajların hüquqlarını aldı. Arxasında güclü maliyyə dəstəyi ilə Marvel Comics personajlarını kinoya köçürmək cəhdlərinə başladı. Bəs sizcə DC Comics bu arada nə edirdi? Bu sualın cavabını öyrənmək üçün növbəti buraxılışımızı izləməyi unutmayın.